Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Bəzi ateistler Müslümanlara Allah'ı kim yaratmıştır diye bir sual verirler. Müslümanlara verilen bu sual ile Müslümanları bağladıklarını zann edirlər. Bu sualı Müslümanlardan soruşduqları zaman gördüğümüz, idrak etdiyimiz her şeyin bir yaradıcısı vardır dedikleri üçündür. Biz, mən yaradılmışam, sən yaradılmışsan, kainat yaradılmış ve her şey yaradılmışdır deyirik. Onsuz da biz bu yoldan çıxaraq uca Allah'ın mövcudluğuna istidlal edə bilirik. İndi ateist Allah'ı kim yaratmışdır deyə soruşur. Allah'ın bir yaradıcısı yoxdur desən, sənin her şeyin bir yaradıcısı vardır, nəzəriyyən çökmüş olar. Belə olan halda kainatın varlığı Allah'ın varlığını tələb etməz. Onsuz da Allah'ın bir yaradıcısı var desən, sənin Allah'ın varlığı yaradıcıya mühtəz deyildir inancın çökmüş olar. Əslində bu sual bizim halımıza qiyas edilərək və bizim gördüyümüz hər şeyin bir yaradıcısı olduğuna söykənərək soruşulur. Mən məxluqam, sən məxluqsan və hamımızın bir mövcud olma səbəbi vardır. Ağacın, günəşin, dünyanın və hər şeyin bir mövcud olma səbəbi var. İndi isə təbii olaraq, yaxşı, bəs necə Allah'ın bir yaradıcısı yoxdur deyirik, yaxud Allah'ı sorğulaya bilmərik mi olur? Halbuki bu, yaradıcını bizimlə qarşılaşdırma babındandır. Bu qədər bəsit və yaradıcını bizimlə qarşılaşdıran kimsə, bizə hökm edən qanunlar Allah'a da hökm edər deyər. İndi bu sualı cavablamaq istəsək, deyərik ki, bu sual ziddiyyətdədir, yəni xətadır. Xətalı sual ola bilərmi? Əlbəttə ola bilər. Yanlış suallara cavab vermək sualın yanlış olduğunu göstərməkdədir. Bəli, xeyir, filan ilə olmaz. Məsələn, sənə atan nə zaman doğulacaq deyə sual versəm, yaxud indi bu sual mənə verilsə, atam nə zaman doğulacaq, mənim bu suala cavabım sual mənasızdır olacaq. Niyə? Çünki mən mövcudamsa, atam mövcuddur. Məndən öncə o doğulmuşdur, zəruri olaraq. İndi bu sual ata hələ doğulmamışdır, xəbərinə ehtiva edir. Ata hələ doğulmayıbsa, mənim mövcud olmağım mümkünsüzdür. Buna görə, atan nə zaman doğulacaq sualı ziddiyyət təşkil edir, xətalı bir şey ehtiva edir. Demək ki, xətalı sual ola bilirmiş. İndi isə Allahı kim yaratmışdır sualına gələk. Hansı bucaqdan bu sual xətalıdır? Allah yaradılmışdır ifadəsini ehtiva etdiyi üçün bu sual xətalıdır. Yəni, bir Allah var, bu Allah yaradılmışdır. Bəs kim yaratmışdır? Lakin, yaradılmış Allah ifadəsi öz içərisində ziddiyyətdədir. Xətalıdır. Niyə? Çünki biz Allahdan bəhs etdiyimiz zaman başqasına möhtəsiz olan bir varlıqdan danışırıq və bunun sadə dəlili isə kainətə nəzər yetiririk ya da hər hansı bir hədisə sonradan peyda olan şey, misal olaraq bu əlimin hərəkəti və hər hədisin bir səbəbi mövcuddur deyirik. Bunu da məntiq metodları ilə göstəririk. Xülasə, hər hansı hədisin varlığı da, yoxluğu da mümkündür. Var olarsa özündən deyildir, başqasından olmaq məcburiyyətindədir. İndi isə bu başqasına səbəbə gələk. Əlimin hərəkətinin səbəbi, məsələn, bu səbəb ya qədim, əzəli ya da hədisdir. Ya varlığı başqasına möhtəz ya da başqasından möhtəzsizdir. Varlığı başqasına möhtəzdirsa, mütləq ki, bir səbəbi var. Və bu səbəbin də üçüncü bir səbəbi olmaq məcburiyyətindədir. Bu üçüncü şey də varlığı başqasına möhtəzdirsa, bir səbəbi, yəni dördüncü şey olmaq məcburiyyətindədir. Və beləcə davam edir. Və bu hal bu üç ehtimalın birini tələb edir. Birinci ehtimal dövrü tələb edir. Dövr bir şey başqa bir failə, bu faildə birinci şeyə möhtac olmasıdır. Ya da A, B-yə, B, C-yə, C-nin də A-ya möhtac olmasıdır. Və burada dövrün yanlışlığı açıq-aşkardır. İkinci ehtimal isə A-nın səbəbi B, B-nin səbəbi C, C-nin də D və ilaxır beləcə sonsuza qədər davam etməsidir. Sonsuz səbəb zənciri. Buna təsəlsül deyilir və təsəlsülün yanlışlığı da açıq-aşkardır. Bu əlimin hərəkətinə binayən anlayırıq ki, bu hərəkətin bir səbəbi mövcuddur. Sonra bu səbəb ya başqasına möhtəz deyildir, ya da başqasına möhtəz olmayan başqa bir varlığa söykənir. Çünki səbəblər başqasına möhtəz olmayan bir varlığa söykənməyə bilər desək, ya təsəlsülə, ya da dövrə girəcəyik və xətalı olduqlarını izah etdik. Təkrar edirəm, ya mövcudluğu üçün başqasına möhtəz olmayan və bütün səbəblərin mütləq səbəbkarı olan bir varlıq vardır deyərik, ya da bunu demərik. Deməzsək, ya təsəlsülə, ya da dövrə düşəcəyik. Deməli, mövcudluğu başqasına möhtəz olmayan bir varlıq mövcud olmaq məcburiyyətindədir və biz buna Allah deyirik. Allah arqumentinin varlığı
başqasına möhtac deyildir. İndi isə Allahı kim yaratmışdır sualına qayıdıq. Sualın özü Allah yaradılmış mənasını ehtiva edir və bizim əqidəmizə görə Allahı, varlığı başqasına möhtac olmayan bir varlıq olaraq vəsf edirik. Həm də biz bu vəsfləri ehtiva edən bir varlıq olmaq məcburiyyətindədir deyirik və bunu dəlilləndiririk. Lakin bu varlıq başqasına möhtac olmayan yaradılmışdır desək, yaradısına möhtac olmaq məcburiyyətində qalacaqdır. Çünki hər məxluq, yəni yaradılmış, başqasına möhtacdır. Varlığı özü ilə olmaz, başqası ilə mövzudurlar. Lakin ateistlərin dediyi kimi, Allah arqumentinin həqiqətinin varlığı başqasına möhtac olduğu üçün, başqasına möhtac olmayan ilah eyni zamanda başqasına möhtac olmasını gərəkdirir. Məhz bu sual bu ziddiyyəti ehtiva edir. Yəni, sanki sual deyir ki, yaradılmayan varlığı kim yaratmışdır? Və bu açıq-açır bir ziddiyyətdir. Bu səbəblə, biz bəsit və asan bir şəkildə deyirik ki, bu sual ziddiyyətlidir və xatalıdır və bu suala veriləcək cavab sual yanlışdır. Eyni ilə atan nə zaman doğulacaq sualı kimi Allahı kim yaratmışdır sualını doğru olduğunu düşünürsənsə, atan nə zaman doğulacaq sualına cavab verməyə çalışır.